Ermənistan buna qarşılıq Zəngəzuru qaytarır, detallar zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Son günlər işğalçı Ermənistanın 30 illik işğal dövründə vurduğu amansız zərərlərə görə Azərbaycanı ödəyəcəyi təzminat məsələsi yenidən gündəmə gəlib. Bir çoxları hesab edir ki, Ermənistanın hazırki iqtisadi durumu məlum təzminatı ödəməyə imkan vermir. Bu isə o deməkdir ki, İrəvan Bakıya təzminat ödəməyəcək. Bəziləri isə düşünür ki, bədnam qonşularımız bunun əvəzində tarixi Azərbaycan torpağı Zəngəzuru ölkəmizə geri qaytara bilər. Politoloq Qabil Hüseynli müsahibəsində bildirib ki, işğal dövründə Ermənistanın Azərbaycana vurduğu maddi və mənəvi ziyanın həcmi 550 milyard dolara yaxındır və İrəvan onu ödəməlidir. Qabil bəy, sizcə İrəvan 30 illik işğala görə Bakıya təzminat ödəyəcəkmi? Əvvəl onu deyim ki, təzminat məsələsi bir gün gündəmə gəlməli idi. Eyni zamanda təzminat məsələsi 30 il Azərbaycan torpaqlarını işğalda saxlayan Ermənistanı müəyyən çərçivəyə salmağa hesablanıb. Bu, Ermənistanın təcavüzü nəticəsində Azərbaycana nə qədər ziyan dəydiyini dünya ictimaiyyətinin diqqətinə çatdırmaq üçün çox vacibdir. Ermənilər 30 il ərzində ölkəmizi talan ediblər. İşğal altındakı ərazilərimiz darmadağın olub. Daşı daş üstündə qalmayıb. Ermənistan bunun müqabilini nələrsə ödəməlidir. Dəymiş ziyanı kompensasiya etməlidir. 30 illik işğal dövründə Ermənistanın Azərbaycana vurduğu ziyanın həcmi nə qədərdir? Azərbaycan iqtisadçılarının hesablamalarına görə 30 illik işğal dövründə ölkəmizə dəymiş maddi ziyanın həcmi 250 milyard dollardan çoxdur. Mənəvi ziyanın ümumi həcmi isə 300 milyard dollara yaxındır. Bu da təxminən 550 milyard dollar deməkdir. Ermənistanın işğalı dövründə həmin ərazilər başdan-başa yağmalanıb. Maddi və mədəni mədəniyyət abidələrimiz tamamilə məhv edilib. İnsanlarımızın, əcdadlarımızın 10 illiklər, 100 illiklər boyu qurub yaratdığı bütün gözəlliklər, sənət əsərləri yer üzündən silinib. Heç 2-ci Dünya Müharibəsi dövründə faşistlər Sovet İttifaqı və digər ölkələri belə barbarcasına bu cür dağıdıcı təsirə məruz qoymayıblar. Ermənilərin Azərbaycan ərazilərində etdikləri misli görünməmiş vandalizm aktlarıdır. Bu, bəlkə də dünya tarixində mənfi mənada yeri ola biləcək bir dağıntı prosesidir. Buna görə də ermənilər dağıtdığı daşını daş üstə qoymadığı ərazilərə görə mütləq təxminat ödəməlidirlər. Ermənilər təzminatın əvəzində Zəngəzuru və ya digər əraziləri Azərbaycana geri qaytara bilərmi? Bəli, fikrimcə bu da mümkündür. Ermənistan bəhanə gətirə bilər ki, mənim pulum yoxdur. Çünki işğalçı ölkənin hazırki durumu göz önündədir. Hətta İrəvan bununla bağlı məsələləri dəbələməyə çalışar. Amma sənin pulun yoxdursa, əvəzində torpaq ödəyə bilərsən. Məsələn, dünya praktikasında da buna bənzər hadisələr çox olub. Yunanistan öz borcu miqdarında Egey və Mərmərə dənizindəki adaların bəzilərini təzminat əvəzində ödəyib. Bundan başqa dünyanın bir sıra ölkələrində Atlantik okeanında da olan adamlar bir dövlətdən başqa dövlətə pul müqabilində satılıb. Ona görə də Ermənistan ya depozit kimi illərlə boynuna borc kimi götürdüyü təzminatı ödəməklə razılaşa bilər, yaxud da qədim və əzəli Azərbaycan torpağı olan, təxminən 100 il bundan əvvəl Krim tərəfindən Azərbaycan xalqının razılığı olmadan zorla və həyasızcasına çox namərcəsinə heç bir əsas gətirilmədən alınaraq Ermənistana verilmiş Zəngəzur torpaqları da ölkəmizə geri qaytarıla bilər. Bu, ən ədalətli bir qərar olacaq.